Azərbaycan həddindən artıq gərgin bir bölgədə yerləşir. Baxın, dünyanın ən tale yüklü müharibəsi də bizim ətrafımızda baş verir, bizim regionda baş verir. Bundan sonra olması gözlənilən ən böyük hərbi əməliyyatlar da bizim ətrafımızda ola bilər. Yəni biz həddindən artıq gərgin bir bölgədə, coğrafiyadayıq. Ona görə də bizim istənilən zaman xarici təhlükələrə hazırlığımız olmalıdır. Bu, ümumi, universal bir cavabdır. Biz bunu bütün zamanlar üçün bilməliyik. Ona görə də nə etmək lazımdır? Azərbaycan dövləti şəxsən özü istənilən xarici təcavüzə qarşı özünü hazırlamalıdır. Azərbaycan dövləti, baxın, bir ildir bunu deyirəm mən. Demək olar ki, ayda bir dəfə təkrarlayıram. Hava hücumundan müdafiə sistemləri daxil, daha doğrusu oradan başlayaraq, müasir silahlarla özünü istənilən tərəfdən qorumağa ilk növbədə özü hazır olmalıdır. Müasir dünya təcrübəsi göstərir ki, nə qədər dostun, müttəfiqin, qardaşın olur olsun, əsas ağırlıq sənin. Bu, ümumi məsələ. Amma konkretləşdirəndə cəmaatı qorxutmaq lazım deyil. Bugün üçün Azərbaycana real təhlükələr hal-hazırda mən görmürəm. Kim istifadə edəcək Türkiyənin başını qarışmağından? Ermənistan, biz Ermənistanla müharibə vəziyyətindəyik. Ermənistan ordusu dağılıb və şükürlər olsun ki, bizim ordumuz ondan qat-qat güclüdür. Ermənistan heç bir halda bizimlə yeni bir savaşda belə tezliklə maraqlı ola bilməz. Və Ermənistan yaxşı bilir ki, Ermənistan ordusunun yenidən dərsini verməkdən ötürü heç bizə Türkiyənin bu dəfə dəstəyi lazım olmaya da bilər. Rusiyanın arabir, çünki Rusiyadan da olur siyasətçilər bizi hədəliyirlərinə, neft platformalarına bomba atmaqla danışırlar, taktiki nüvə silahından danışırlar. Onlar özlərini yığışdırırlar, çünki özləri heç Ukraynadan çıxa bilmirlər, heç Ukrayna ilə baş eləyə bilmirlər. Ukraynadakı savaş faktiki Rusiyanı hərbsizləşdirir. O demilitarizasiya deyirlər, güya ki, Ukraynanı demilitarizasiya eləyəcəkdilər. Əslində, de facto Rusiya özü demilitarizasiya olunur. Raket silahlarından tanklara qədər hər şey tükənir və Rusiyanın indi yeni bir, ikinci bir cəhbə açması real söhbət deyil. İranda bəli, hiss olundu ki, hansısa bir primitiv qruplar tərəfindən, ola bilsin ki, elə hakimiyyətin içində, lap yaxınlığında, mərkəzində, bilmirəm, istənildi belə bir şey ki, Azərbaycanı bu işə qoşsunlar. Çünki onlar fikirləşirdilər ki, onsuz da bizi hər necə olsa vurulma ehtimalımız çoxdur. Bəlkə burada zəif bənd sərhədimizdə Azərbaycandır. Amma Azərbaycan həm öz mövqeyini sərt ifadə elədi, həm də Türkiyə, biraz əvvəl danışdıq, F-16'ları gəlib açıq ifadə elədilər ki, Azərbaycanın yanında çox güclü bir qardaşı da var. Qaldı ki, Türkiyənin başının qarışması söhbəti nə deməkdir? Türkiyədə bir faciə yaşanıb. Doğrudan da böyük faciədir. Məsələn, bir müqayisə eləyək ki, bir il ərzində Rusiya ordusu Ukraynada bu qədər bina dağıda bilməyib. Bu qədər mülki insanın ölümünə səbəb olmayıb. Hansı ki, 75 saniyəlik zəlzələdə Türkiyədə bu qədər bina dağılıb və bu qədər mülki insan ölüb. Amma bu Türkiyə ordusunu sarsıtmayıb ki, Türkiyə ordusu bu prosesdə itki verməyib. Türkiyənin heç bir dənə hərbi texnikasını itirməyib bu prosesdə. Türkiyə ordusu yerindədir. Və o ən ağır mərhələdə, o çaşqınlıq mərhələsində keçib, artıq deməli, möcüzə qurtuluşlar bu günlərdə daha bir neçə nəfər çox təəssüf ki, olacaq uzaqbaşı, onlarda möcüzədir. Və bundan sonra o dağıntılar təmizlənəcək, artıq yaraların sarınma prosesi gedəcək, yeni tikintilər, həmin o evi dağılmış insanların yerləşdirilməsi, burada orduluq bir məsələ yoxdur ki, Türkiyənin qüdrətli ordusu yerindədir. Heç kim elə həvəsə düşməsin. Və nəhayət, biraz əvvəl bu barədə danışdıq. Türkiyənin özünün də, ordusunun da əl-qolu daha da açılmış oldu. Məlum oldu ki, Türkiyənin heç özünün hal-hazırda ciddi bir düşməni yoxdur. Türkiyə ordusu ki, kimlərdən təhlükə görürdü? Həmin o dövlətlərin hamısı gəlib Türkiyəyə sarıldılar, ən azı öz tərəflərindən jest elədilər, ən azı indilik arada heç bir hərbi əməliyyatdan, filandan söhbət edə bilməz. Türkiyəyə qarşı heç bir xarici təhdid bugün üçün yoxdur. Və belə bir zamanda əl-qolu tam açıq, yəni özü hansısa bir təhdid qarşısında deyil Türk ordusu, qüdrəti də yerində və Azərbaycan xalqının da nə qədər Türkiyəyə həssas yanaşdığını hamı gördü Türkiyədə. Baxın, bilirsiniz ki, informasiya sektorunda böyük hadisələr oldu. Bizim o köhnə avtomobili ilə
isti paltarlar yığıb daşıyan bizim sadə vətəndaşımız da, həmin o əl arabasında özünün düzəltdiyi yorğanları, döşəkləri humanitar yardım kimi gətirən bizim nənələr də, hamısı Türkiyədə bunlar olay oldu. Türk xalqı gördü ki, onu bu qədər içdən sevir Azərbaycan xalqı. Və indi kim demək Türk ordusunu göz ardı eləyib Azərbaycanla hansısa bir təhdid dili ilə danışa bilər ki, ona görə də xalqı qorxmaq lazım deyil. Azərbaycanın gerçək müttəfiqi Türkiyə yerindədir. Onun ordusu heç nəyi itirməyib. Uzaqbaşı Türkiyənin iqtisadi itkiləri var, iqtisadiyyatında var itkilər, insan itkisi var və o iqtisadi itkilərin yerinin doldurulmasında da bütün dünya iştirak eləyəcək. Biraz əvvəl dedim, Avropa Birliyi xüsusi donorlar konferansı keçirəcək. Azərbaycan da hansısa formadasa bu prosesdə iştirak eləməlidir və Azərbaycan özü də özünü qorumağa həmişə hazır olmalıdır. Ona görə də heç bir düşmən fürsət kimi baxmasın bu günlərə, heç kim də heç nə eləyə bilməz. Azərbaycan xalqı da içindən çox möhkəmdir. Bilirsiniz, əslində bizi bütün xarici güclərə qarşı güclü eləyən bir faktor da Azərbaycan xalqının istənilən xarici qüvvəyə qarşı bir olmağıdır. Azərbaycan xalqı bu məsələdə mən deyərdim ki, dünya miqyasında ən yaxşılardan biridir. Biz bunu Ermənistanla savaşda gördük. Bundan sonra da Allah qismət eləməsin. Mən savaşlardan yana deyiləm. Heç kimlə, heç bir savaş istəmirəm ölkəmiz üçün. Amma hansısa bir savaşa, təhlükəyə məruz qalarıqsa, Azərbaycan xalqının daxili birliyi bizim böyük bir güc qaynağımızdır. Və təbii ki, qardaş Türkiyə ilə münasibətlərimiz də ildən ilə, aydan aya daha da möhkəmlənir. Dünyaya da açılmaq lazımdır. Bilirsiniz, indi bir daha bundan əvvəl vurguladım. Göründü ki, o dünya Türk düşmanı falan deyilmiş. O dünya Türkiyəndə bizi də qucaqlamağa hazırdır. Biz də qarşılıq verməliyik. Getməliyik bu inkişaf etmiş ölkələrin çevrəsinə. Ora qoşulmalıyıq biz. Mən burada bu yeri gəlib bir müqayisəndə demək istəyirəm. Bu günlərdə əslində Suriyada da böyük bir acı yaşandı. Allah orada rəhmət eləyənlərə də rəhmət, orada dünyasını dəyişənlərə də rəhmət eləsin. Çox acı yaşandı. 3000-dən artıq da orada ölən var. 5000-dən artıq yaralanan var. Baxmayaraq ki, episentr deyildi Suriya ərazisi. O, belə deyək ki, nisbətən zəif keçirilirdi. Amma Suriya əhalisi dövlətsizliyin də acısını yaşadı. Baxın, bax bu bizə imkan verir müqayisə eləməyə. Bir tərəfdən Türkiyə yanında 90-a qədər ölkənin yardımları var. Özü indi qüdrətli dövlətdir. Üstəlik də 90-a qədər ölkənin yardımları var. Ayrıca Dünya Bankı bundan ötürü qərar çıxardır, ABŞ qərar çıxardır, Avropa Birliyi donorlar konferansı eləyir və 90 ölkə dost düşmən demədən hamı gəlir yardım eləməyə və sərhədin o tərəfində məzlum Suriya insanları var. Onlar dövlətdən yetim qalıblar, onların dövlətləri iflas uğruyub. Gedib o diktator Əsəd qoşulub Putinin dəstəsinə və dünyadan təcrid olunub. Dostları da yoxdur, əlaqələri də yoxdur və o insanlar qalıblar. Nə dövlət kimi dövlətləri var ki, onlara sahib çıxsın, nə də bir beynəlxalq nüfuzları var ki, dünya onlara kömək eləsin. Görürsünüzmü? Dövlətin nüfuzu nə deməkdir? Ona görə də, əziz həmvətənlər, bu ailə hakimiyyətinin Azərbaycanda uzun müddət qalmasına xidmət eləməkdən ötürü bizi təhrik eləyirlər ki, biz də deməli, bu Rusiyanın batan gəmisinə doğru gedək, Belarus kimi, Suriya kimi olaq faktiki həmin o Putinizmin bir 5-ci kolonu Azərbaycan bütövlükdə onun kölgəsinə sığınsın, bütün dünya ilə əlaqələr pozulsun. Bunu eləyənlər Azərbaycana pislik eləyən insanlardır. Bunu bilmək lazımdır. Onlar hansısa dar maraqlarına görə, bəlkə də tam dərk eləmirlər nə təklif eləyirlər Azərbaycana, amma o dar maraqlarına görə Azərbaycanı o fəlakət gəmisinə doğru itəliyirlər. Ona görə də yeri gəlmişkən, ölkənin təhlükəsizliyini gücləndirməyin bir yolu da əlbəttə Azərbaycanın özünü gücləndirmək, Türkiyə ilə qardaşlığı daha da möhkəmləndirmək ilə yanaşı dünyaya açılmaqdır. NATO-ya, Avropa Birliyinə doğru açılmaq lazımdır. Dünyanın ən güclü təhlükəsizlik sistemi məhz oradadır və Türkiyədə bu gün ona görə bu qədər qüdrətlidir ki, oradadır. Görürsünüz, o sözdə olan o fikir ayrılıqlarını qoyun kənara. Həlledici məqam da oradadır. Və yeri gəlmişkən, Azərbaycanlılar üçün önəmli olan bir məqamda vurgulamaq istəyirəm. Türkiyənin, bizim müttəfiqlərimizin həmin o sivil dünya ilə bir yerdə olduğunu göstərmək üçün mən bunu deyirəm.
Deməli, hal-hazırda Rusiyanın çox ciddi bir hücumu başlayıb Ukraynaya və orada qərb silahları həm də bir növ elə bir sınavdan çıxır və mən özüm şəxsən baxdım, bunu Ukrayna hərbçiləri danışırdılar. Demək, Türkiyədən gələn zirehli texnikanın haqqında çox yüksək danışdılar. Mahmud ətrafında, Salidar ətrafında döyüşlərdə özünü ən yaxşı göstərən, səhv eləmirəmsə, kirpilərdir. Deməli, bu Türkiyənin zirehli texnikasıdır. Özünü çox yaxşı göstərdi. 200-ə qədər Türkiyə onu verib. Və bu günlərdə də Pakistan Ukraynaya artilleriya mərmiləri ilə, qrad mərmiləri ilə kömək elədi. Deməli, baxın, hansı dövlətlərdən söhbət gedir? İkinci Qarabağ savaşında bizim yanımızda olan ölkələrdən gedir söhbət. Bu dövlətlər haradadılar? Deməli, bizim tərəddüdümüz olmamalıdır, əziz həmvətənlər. Sizi kim o putinizmin batan gəmisinə doğru təşviq edirsə, bilin ki, onlar Azərbaycanı sevməyən insanlardır.